Gəncədə yerləşən marketlərdən birində gənc qızın liftin şaxtasına düşərək ölməsi hadisəsi ilə bağlı cinayət işi başlanılıb, bəzi təfərrüatlar məlum olub. Mayın 10-da 23 yaşlı Arzu Mübariz qızı Əliyevanın satıcı işlədiyi Gəncə şəhərinin Ərmanov prospektində yerləşən ərzaq mağazasında liftin şaxtasına yıxılaraq xəsarətlər alması, mayın 18-də isə müalicə aldığı xəstəxanada dünyasını dəyişməsi faktına görə Gəncə şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 162.2-ci əmək mühafizəsi qaydalarını pozma, ehtiyatsızlıqdan insan ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. İş üzrə prokurorluq işçiləri tərəfindən müvafiq ekspertlərin iştirakı ilə məhkəmə təhlükəsizlik texnikası ekspertizaları təyin olunub, şahidlər dindirilib və digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Hazırda hadisənin baş vermə səbəblərinin və təqsirli şəxs və ya şəxslərin müəyyən edilərək məsuliyyətə cəlb olunmaları istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.